Devam Deyin ki ediyorum. hanımların keyfi de ki yani böyle shopping'e gösterse edilsin. Yakışıklı Yalnız hisset. kadınlar için yoksa beyler için Hayır de. tabii ki bu herkes Ama için doğru yani değil. Niye böyle diskriminasyon yok, ediyorsun? ümumiyyətlə düşündüm. Sonra dönün böyle 8 Mart falan dediniz belki. Yani ard Bilmiyorum. arda bayramlar ona göre. Hanımların bayramı devam eder belki Mart olduğunuz zaman. hanımların aynı değilse. Birlikte gelin. Ben... Razılaşmamak gayrimümkündür. Bak hele aslında hele hanımların bayramı ile kişilerin bayramı. Eğer biz onlar için bayram edebilirsek, onların Güzel. ehval-ruhiyyəsi yaxşıdırsa demek bize de her şey yaxşıdır. Dostum Yani, çok güzel situasyondan doğrudan elə çıktın. de. Eğer hanımların keyfi yaxşıdırsa kişilerin de keyfi yaxşı olacak. İndi görək bu endirimler hansı formada bu doğru. Sənin dediğin ki o həqiqi endirimdir mi? Bəzən yazılar ya 50-80% endirim. Bir de görürsen ki kıymet çok bahadır ama 80% indirim. Bu ne derecede reallığa uygundur? Mövsümi indirimlər bitsə də geyim mağazalarında hələ də məhsullar ucuz qiymətə satılır. Səbəbi isə mart ayında bayramların çox olmasıdır. İndirimlər tətil günləri də davam edəcək. Endirimlər sadəcə qış mallarına, qış geyimlərinə deyil, yəni payız qış geyimləri deyil, həm də mağazalara yeni gələn kolleksiyalara da endirimlər var. Bəli, xanımlara və bəylərə, hətta uşaq geyimlərinə də yeni gələn yaz-yay kolleksiyalarına endirimlər təklif olunur. Tətil günləri olduğundan alışveriş etməyə kifayət qədər vaxt var. Tək maneə demək olar ki, ictimai nəqliyyatın işləməməsidir. Amma mağazaların onlayn fəaliyyət göstərməsi bu problemi də həll edir. Eyni zamanda hər bir obyektdə pandemiyanın şərtlərinə əməl olunur. 80%-ə qədər endirimlərdir. Yeni kolleksiyalarımıza da endirim var. Qış geyimlərinə də endirimlərimiz var. Müştərilərimiz gəlir, tətil günlərində də fəaliyyət göstəririk. Çatdırılmamız da aktivdir. Salvar, nə bilim, vetrovka, ayaqqabı, krasovka, makasin, hər cür. Yəni, bəylərə aid nə lazımdırsa, yəni hər bir şey var burada. Yay, yaz, fərqi yoxdur yəni. Endirimlər yəni hər zaman olur. Hər birində də endirimlər var. Qayda qanundan yerinə yetirilir, dərmanlanır, təmizlənir, hər bir şey. Hər ay. Bizdə hər ay iki dəfə olur. Bizim mağazada maskasız heç bir müştəri və işçi olmur. İctimai nəqliyyat işləməsə də biz müştərilərimizi məmnun etmək üçün hər gün işləyirik. Yəni onların razılığı bizim üçün önəmlidir. Onu da müşahidə etdik ki, əhalinin alıcılıq qabiliyyəti heç də azalmayıb. Onlayn xidmətlərdən yararlananlar olsa da mağazalara üz tutanlar da var. Yaxşı qan eləyir. Siz gəlib almağa üstünlük verirsiniz, yoxsa onlayn çatdırma xidmətlərinə yararlanır? Özüm gəlirəm, seçimi özüm eləyirəm. Belə onlayn heç bir vaxt sifariş eləmirəm, seçimi özüm eləyirəm. Özümüz gəlib baxırıq. Necədir qiymətlər? Normal, yaxşıdır. Çəkiliş apardığımız bəzi mağazalarda tətil günlərinin sonuna dək, bir qismində isə Ramazan bayramına qədər endirimlər davam edəcək. Müştərilərə isə tövsiyə olunur ki, yerində alış-veriş zamanı 3 qızıl qaydaya, tibbi maskadan istifadə, sosial məsafənin qorunması və sanitar-gigiyenik qaydalara əməl etməyi unutmasınlar. Çinarə Vaqif, Cavid Şərifov, Telesəhər. Bax, indi baxdıq səyə də bu mağazalardakı endirim məsələsinə. Bəs bu endirim məsələsi taksilərdə varmı? Tam var əksinə mı? Bax. Çünki burada rayon vəziyyət gediş-gəliş məsələsi. Bəli, burada vəziyyət tamamilə başqadır. Çünki bayram günlərində rayonlara gedib gələnlərin sayı artır və buna görə də taksilər də nə edirlər? Qiymətləri qaldırırlar. Yəni başqa günlərlə müqayisədə məhz bu bayram günlərində rayonlara gediş-gəlişdə taksi xidməti daha yüksək qiymət aparır və nəzərə alsaq ki, ümumiyyətlə ötən ilin mart ayından etibarən pandemiya səbəbindən sərnişin daşıma üçün avtobuslar öz fəaliyyətini dayandırıb və yalnız taksilər fəaliyyət göstərir. Amma nə lüzum var buna? Bəzən bəzi Onlar bunu taksi benzinin qiyməti ilə əlaqələndirir. Yox, yanacaq adi günlərdə də yanacağın qiyməti elə stabildə, ya bayram günlərində və ya adi doğru günlərdə. Deyirsən, yəni xüsusi belə ciddi fərq nədən ibarət ola bilər ki, məhz bayram günü benzinin qiyməti qalxmayıb ki, benzinin qiyməti yanacaq stabil olaraq qalır. Bax, bu məsələni araşdırmışıq. Gəlin baxaq görək bu qiymət artımı süni və yaxud təbii, müxtəlif adlandıra bilərik. Nə ilə əlaqədardır?